Salam əziz 8-ci sinif şagirdləri. Bu günki video dərsimizdə böyük summativ qiymətləndirməni sizlə izah edəcəm. 1-ci suala baxaq. 1-ci sualda nə deyir? Dəyişənin hansı qiymətlərində x kvadratı - 3x bölü x + 3 ifadəsinin kəsrinin qiyməti 0-a bərabərdir? Kəsrin qiyməti nə zaman 0 olar? Baxın, bu surətdir, bu məxrəcdir, düzdür? Məxrəci surəti məxrəcə bölən zaman biz 0 alaq ki, kəsin qiyməti 0-a bərabər olsun. Yəni bərabər 0 alaq. Gəl ona görə sürəti 0-a bərabər edək. x2 - 3x = 0 yazaq. Ortak vuruq x olaraq çıxarsam, burdan x-i çıxarsam, x-a çıxartmaq demək x-a bölmək demək elə nəzərə tuturam. Yəni çıxartmaq deyəndə ə, siz çıx nəzərdə tutmayın, bölmək nəzərdə tutun. X kvadratını, yəni x əbələni qalır, x - 3x-i x-a böləndə qalır 3 = 0-a. Bax, bu arasında hasil işarəsidir. Əgər hasil 0-a bərabərdirsə, onda vuruqları ayrı-ayrılıqda 0-a bərabər götürə bilərsiniz. x = 0 bu vuruğu 0-a bərabər elədim. Bir də bu vuruq x - 3 = 0 yaza bilərik. Və burdan x = -3 bu tərəfə keçirdən zaman eləyəcək müsbət 3. Demək, 0 və 3 hallarında b bəndidir. Keçirək ikinci suala. İkinci sualda deyir ki, kəsrini ixtisar edim. Baxın, kəsrini xısar etdiyimiz zaman burada çıx işarəsi üstə gəlir. Yəni bura yazım üstlərində işlənilib MN üstə gəl 4M 16 kvadratı - M kvadratı. Baxın, misalımız bu şəkildədir. Kəsrini xısar edin deyir bərabərdir. 16 kvadratdır. Burda 16-dır. Və mən hər dəfə şagirdləmə deyirəm ki, burada nəyinsə kvadratı halında görürsünüzsə, bunu dəyişin. Məsələn, bu 16-nın kvadratıdır. 4-ün kvadratı düstum yaz bunu 4-ün kvadratı. Təz xətt çəkəndə zaman bu olsun 4 - m 4 + m olacaq, düzdürmü? Çünki e, bax təpədə kvadratlar görsün. Çox uşaq səfə yolda 8-inci sinif şagirdləri hələ də öyrəşə bilmirlər bunları açmağa. Baxın, 4-ün kvadratı m-in kvadratı. Kvadratlar görsün və çıxma işarəsi görsün. Demək ki, bu nədir? Kvadratlar fərqi və kvadratlar fərqinə görə bunu açmalsan 4 - m 4 + m olacaq və baxın. Çox uşaq bunu qruplaşdıra bilmir. Baxın, nə ilə nəyi qruplaşdırsa, qruplaşdıra biləri və bilmirsənsə belə də edə bilərsən. Lap bunu quru götürüb başa, sonra bunu alınmırsa ixtisar edə bilmirsənsə, nəsa alınmırsa sonra dəyişə yerlərini. Məsələn mən indi birinci ilə axırıncıyı götürəcəm. Birinci ilə axırıncıdan m-i çıxartacam. Yəni m-i tutup çıxartsam, m kvadratdan çıxartdığım ədədə bölsəm qalacaq m. Müsbət 4m-i m-ə bölsəm qalacaq müsbət 4. Və burdan -4n-lə -mn-dən yəni. -n-i çıxartsam bayıra. -n-i çıxartmaq o deməkdir, baxın mənfi çıxıram, bir də e-ni çıxartıram. Çıxartdığım şeylərin üstündən əlimi əlimi tuturam. Bax, mənfi ə, nə dedim mən? Mənfini çıxartdım, düzdürmü? Yəni e-ni çıxartdıram, bir də mənfini çıxartıram. Qaldı nə? Müsbət 4. Burdan da mənfeni çıxartdıramsa mənfini tuturam, e-ni tutub. Nə qaldı M, yəni müsbət M ə, 4 üstəgəl M qaldı, düzsümü? Bərabərdir. Bərabərdir. Kəs xəttimi çəkirəm. Məxrəcə oldu kimi yazam 4 - M 4 üstəgəl M. Burda m + 4 4 + m toplanlarda toplanmanın yerdəşmə xassəsinə görə bu doğrudur, düzdürmü? m + 4 m + 4 şəklində baxa bilərik buna. Yəni toplamada yerdəyişmə qanunu doğrudur. Burda mən onda m - n yazıram, ortaq vuruq olaraq m + 4-ə çıxartıram. Bax, bu bu ifadədən bununla, bir də bununla. İkisində də ortaq nədir? m + 4-dür, düzdürmü? Bunu tutup çıxartsam nə qalacaq? m - n qalacaq. m - n m + 4 Və bunları ixtisar eləsəm m^4-4^4-ni ixtisar etmək olar. Çünki niyə görə toplamada m^4 kimi fikirləşə bilərik bura bunu fərqi yoxdur. Çünki toplamada ə, ya 2^3 ya 3^2-nə fərq var ki, eyni cavab alınacaq. Düzsüm? Amma çıxmada bu doğru deyil ha. n m-n 4 m-n 4-m qalmış olacaqdır cavabımız. m-n 4-m c bəndində. Keçən dərsdə sualımız 3-ə. Deyir ki, uyğunluğun müəyyən edil saf dövrü umuq kəsilir. Bax, bu nə deməkdir? saxt dövrü onluq kəsir. Saxt dövrü onluq kəsir mən əvvəlki video dərslərimizdə sizə izah etmişdim ki, ə, yəni bu cür misallar olduqda bunu necə həll edəcəksiniz. Məsələn, 2-ni 3-ə böldüyümüz zaman bunu gəlin burada bölək desəm, 2-ni böləcəyi 3-ə. Bax, 2-ni 3-ə böləndə 0 tam yoxdur. 0 tam yazıb vergül qoyanaq, sonra bölmə qaydasını mən öyrətmişəm. 20-nin yanına vergül qoyuruq. 20-ni 3-ə böləndə 6 dəfə altı dəfə 3 10 8. Yenə 2 qalır, 2. Yəni yenə 0 yazacam. Hər dəfə 0 yazı yazı gedə bilərəm. Çünki bura 0 yazıb vergül qoymuşam. Bax. Ədədi hədəfə bölən zaman 0 yazıb vergül qoymusanza istənilənə qədər 0 yazıb bölə bilərsən. 23-ü 3-ə böləndə yenə 6 dəfə 18, yenə qalığı 2 qaldı. Yenə yanına 0 yazacam. Yenə 3-ə bölürəm. Yenə 6 dəfə, yenə 6 dəfə 3 18. Görsən e, 06666 gedir. Və bunun e, Dövr şəklində qeyd eləsəm 0, virgül, dövrdə 6. Dövrələrə baxıram 6 6 6 gedirsə, təkrar olan ədədləri bilirsiniz ki, dövrün içində yazılır. Və burada dövr nədən sonra başladı? Vergüldən dərhal sonra dövr başlayarsa, bu saf dövrü onluq kəsirdir. Yəni 1-ə nə uyğun olacaq? 1-ə A bəndi uyğundur. Sonra qarışıq dövrü onluq kəsir. Qarışıq dövrük onluq kəsir ona deyilir ki, Yəni vergüldən sonra dərhal dövr başlamasa. Məsələn, evəcə bulara baxaq pi. Pi uşaqlar, dövrü olmayan sonsuzluq kəsirdir. Çünki pi-nin qiymətinə baxsaq 3.14 e, 6, 5 dəfələmirəm, səs bu şəkildə gedir. Yəni bu siz bunun kitabınızda da var bunun qiyməti. Sonra Yəni bu hər cür qiymət tapa bilərsiniz də. Lu-nun qiyməti təkrarlanmır. Yəni fərqli-fərqli rəqəmlər də elə hey gedir. Yəni bu sonsuz dövr onluq kəsrə aiddir. Yəni təkrarı yoxdur, yoxdur təkrarlanmayanda, təkrar yoxdur ki, mən onu dövrə salım. Başa düşdünüzmü? Bu dövrü olmayan sonsuz onluq kəsirdir. 3a b bəndə uyğundur. 1-dəki 2-nin altında 3. 2-nin altında 3-ün qiyməti də ki, təqribi olaraq qəbul onu 1.72 4 50807 nə isə belə-belə gedir. Bu da təkrar yoxdur ki, sən bunu dövrə salasan. Bu halda təkrarlanan, təkrarlanan bir şey yoxdur bunda. Təkrarlanan yoxdur deyə mən bunu dövrə sala bilmədiyimdən Bu dövrü olmayan sonlu kəsr olacaq. D bəndində də buna uyğundur. Demək, A getdi, ə, B getdi, D getdi, C bəndi qaldı. Qarışıq dövrü olmayan kəsr də ki elə 1.6-ya bənzər qarışıq dövrü olmayan kəsr olacaq. Necə gəlin bunu ə, göstərim. Birdən bilməyənlər olar. 1/6 demək, yəni burada bu 1/6. 1-in içində 6 olmadığından 0 tam yazıb vergüllü qoyur. Yəni 1/6 0 tamdır. Buraya vergüllü qoyandan sonra buraya istədiyin qədər 0 yaza bilərsən. Onun içində 6 bir dəfə 6. 4. 4-ün yanına 0 yenə yaza bilərsən. 40-ın içində 6 36 6 dəfə Iı, demək 36 yenə gəldi bura 4 4-ün yanına yenə 0 gəldi yenə 6 dəfə yenə 36 yenə gəlir 4 yenə 0 yenə 6 bax 01666 gedir və bunu dövrə şəklində yazanda 0,1 bu təkrarlanmayan nədir burada təkçi qalan birdir təkrarlanan hansısa altılarda təkrarlananları dövrün içində yazıb təkrarlanmayanlar vergüllə dövr arasını yazılır və qarışıq dövrümlü kəsirdə deyirik ki vergüldən sonra dərhal dövr başlamazsa vergüllə dövr arasına bir ədəd daxil olarsa bu qarışıq dövrlü onluq kəsirdir. Demək ki, C bəndi də qalır 2-yə. Amma vergüldən sonra dərhal dövr gələrsə bu saf dövrlü onluq kəsirdir. Vergüldən sonra ə, ə, hər hansı bir ədəd gəlib sonra dövr gələrsə bu qarışıq dövrlü onluq kəsirdir. Keçirəm indi sadələşdirin deyilər misala. Baxın, onu da bu şəkildə yazaram bu diskriminantı diskriminantı həll etmək burada diskriminantla D bərabərdir diskriminantın üst sürə B kvadratı - 4ac-yə bərabərdir o da bərabərdir B-nin kvadratı B-nin kvadratı bax burdakı B 2-dir 2-nin kvadratı 4 - bax burdakı işarəyə görə biləcəksiz burada çıxmadırsa burdakı işarən müsbət olacaq. Burda üstə gəldisə burdakı işarən çıxmamalıdır. Yəni əksinə görə eləyirik. Üstə gəl 4a^4 * a-nın qiyməti x-in qabanında olan ədəddir. Çünki bu ax^2 + bx + c düsturuna görə eləyirik. də a-nın a-mız burdakı ədəddir. Burdakı ədəd 1 olduğundan vururam 1-ə. Vururam c-yə. c də ki 3'dür bərabərdir 12 16 demək diskriminant nəyə bərabərdir 16-ya bərabərdir. Son kökləri tapıram. x1 = -b - kök altında d/2a-ya düstur budur. -b-miz, -b-miz burada baxıram ki, -b, yəni b 2dirsə -b olacaq -2 - kök altında d d-dən də nə çıxır 4 çıxır / 2a-ya a-mız da yoxdur 1-ə bərabərdir bərabərdir mənfi iki, mənfi edir, mənfi altı. mənfi edir, -2 - 4 edir -6 -6-nı 2-yə böləndə edir -3 sonra x2 bərabərliyi yazıram mənfi -b üstə gəl kök altında d bölünsün 2a-ya o da bərabərdir -b-miz -2-dir üstə gəl 4 bölünsün 2-yə o da bərabərdir müsbət 2-yə böləndə 1 tənliyin kökləri alındı -3 və 1. Bunu belə yazan zaman yazacağıq biz. x - x1 x + x - x1 x - x2-yə bərabərdir. Yəni bu nə deməkdir? Siz burdakı aldığınız ədədləri əks işarəni yazacaqsınız. Yəni x - dəyər burda -3 almışsınızsa x + 3 yazacaqsınız. Burda müsbət almışsınızsa x - 1 yazacaqsınız. Baxın, bunu mən qayda ilə öyrətmək istəmirəm. Sadəcə praktik ol kimi yaddaza saxlayın. Aldığınız ədədləri indi mötərizə şəklində belə köklər şəklində yazmaq sizə sizə bu şəkildə onda nə edirsiniz? Əgər burdakı ədəd mənfidirsə, siz bura müsbət olaraq qeyd edirsiniz. Burdakı ədədimiz bəlli isə bura mənfi olaraq qəldirilsə. Ona görə ki, burada x - x1-dir, x - x2-dir. Çıx, burada çıxma olduğuna görə burdakı işarələr əksinə dəyişilir. Sonra, ə, demək, mən burada aldım. Deməli, surətdən aldım. x + 3x-1 aldıq. Bölürəm məxrəcə x2-1. Burdakı çox vaxt uşaqlar e, 1-ə görə çaşıb qallarlar. Burada 1dirsə 1-in kvadratı kimi baxa bilərsən buna. Niyə görə 1-in kvadratı baxa bilirsən? Çünki 1-in kvadratı elə 1 elədiyindən səni çaşdırmaq üçün burada 1 verir. O olacaq x-1, x+1 düsturu kimi açıla bilərsən. Sonra vurulsun. Ortaq vuruq var. Xində də 4 var. 4-ü çıxarsaq x+1 qalacaq. Bax, 4-ü çıxartmaq 4-ə bölmək deməkdir. 4x-i 4-ə böləndə qalacaq x, üstəgəl 4-ü 4-ə böləndə qalacaq 1. Burda da qalacaq x+3 = İxtisarlayaram. Burda x-1 idi də. Aha, x-1-nə. Demək, baxın, bununla bu getdi. Bununla bu gedir. Demək, bundan isə burada x-1 də var uşaq. x-1-lə x-1 gedir. Burada qalacaq elə qiymətimiz 4. Növbətcə qaşın çıxartdığımız ədəd, ədəd, yəni A bəndi qalacaq. Keçirik növbəti sualımıza deşə deyir ki bərabəryanlı trapesiyanın körbucaq e, körbucağı təbəsindən çəkilmiş hündürlük baxın bərabəryanlı trapesiya nə deməkdir yan tərəflər bərabər olan trapesiya körbucaqda buradır 90 dərəcəsin böyük olan bucaq e, çəkilmiş hündürlük bax hündürlük hündürlük niyə görə deyirik e, perpendikulyar endirilib e, böyük oturacağı 6-nı 2-yə uzunluğunu 2 hissəyə böldü bu trapesiyanın orta xəttinin orta xəttini istəyir orta xəttinin düsturunu gəlin yazaq orta xəttinin düsturu nədir e, demək ortaq xətt bu AB deyək ortaq xəttdə AB bərabərdir otura böyəcək üstə kiçiyə oturacaq bura B deyim bura A deyim böyəcəyimiz B olsun kiçiyə oturacağımız A olsa A üstə gəl, B bölünsün 2-yə bərabərdir orta xəttimiz bizim. Orta xətt nəyə bərabərdir? Oturacaqların cəminin yarısına bərabər, oturacaqların cəminin yarısına bərabərdir orta xətt. Bunu unutma. İndi bu ıı, bu oturacağı məlumdur bizə ki, 2 e + 6 = 8. Bax. Çünki ki, böyük oturacağı, böyük oturacağı 6 ilə 2 sm-lərə ayırıbsa, böyük oturacaq 6 ilə 2-nin cəmi olacaq 8. Bəs bizim kiçik oturacağımızın nəçə olacaq? Bax, bərabərlik yanılıdsa, burdan bura hündürlük endiribsə, burdakı hündürliyə paralellik əlamətindən istifadə edərək burdan Mə, eyni kör bucaqlarda burdan da bir dənə mən endirə bilərəm 90 dərəcəni yenidənə bilərəm bax burada endirilibsə buna endir niyə endirib buna baxıb mən də endirə bilərəm düzdür demək ki bunu boşuna endirməyib bunu bir ə, yəni boş yerə bir şey etməyib bu burada bura perpendikulyar endirməyin bir səbəbi var demək ki bunu endiribsə buna ə, uyğun mən də endirə bilərəm niyə görə endirirəm ona görə ki və endirdiyim parçalar burdakı hissələrlə bir-birinə bərabər olacaq bura 2dirsə bura da 2 olmuş olacaq. Yaxşıma, sən bilirsən ki, burdan ümumi bura. Burdan ümumi bura 6 idisə, 2-ni 6-ya bölmüşdüdə. Axı sənin indi bura 2-dirsə, bura da 2 olmuş oldu, düzdür? Onda burdan bura nə qədər qalmış oldu? 6-dan 2 çıxsan 4 qalmış oldu, düzdürmü? Buradan bura 4 qalmış oldu. Bax burdan bura hündürlüklar arasındakı məsafə 4 qalmış oldu. Və bura 4 isə yuxarı bu tərəf bura parallel olduğuna görə də burada 4 olacaq. A = 4-dür, B = 8 oldu. Demək indi yazaram A = 4-dür, B 8-dir. Bölərəm 2-yə. 12-nin 2-nə qalıq 6. Orta xətt demək ki 6-ya bərabər olmuş olacaqdır. Keçirəm indi çalışma 6-nın izahına. Çalışma 6-ya baxaq. 4p bölünsə p kvadratı bir. - 1. Bax, biri görən kimi bunun təpəsinə kvadratı yaz, həmişə yaza bilərsən. Buna ixtiyarım var. Bunu yazandan sonra bunu düstur kimi p - 1, p + 1 yaza bilərsən. Görsən nə qədər önəmli, önəmli düsturlarda çox istifadə edirik. Bax, bura mən çıxıq qoyuram. Niyə görə çıxıq qoyuram? Özüm seçimi rahatlaşdırıram. Burda 1 - p də düzdür. Məndə hamısı p - 1 p^1 p^1 olduğundan, mən burda 1 - p-ni nə edəcəm? Mənim işimə yaramır. Mən ona görə 1 - p-ni yerdəşmə edib p - 1 yaza bilərsiz. Bunlara uyğun olaraq p-lər birinci gəlir baxım misallarda. Uyğun olaraq yaza bilərəm. Amma yaza bilməyim üçün qarşıya mənfi atmalıyam. Bax, qarşıya mənfi atıb bunların yerdəşməsi edə bilərsən. Onu da niyə görə eləyə bilərik? 1 - p = -p Bu üs iş, işarəsi müsbətdir axı üstə gəl 1 yazıram bərabərdir və bunun mənfini burdan çıxartıram ya da mənfiyə vururam. Bax mənfiyə vururam. Yəni qarşıya bir dənə mənfi yazıram. Bunu mənfiyə vuran nə olar? Müsbət bunu mənfi 1. Yəni ə, elə edirəm ki, mənfiyə vuranda mənfiyə alacaq, mənfiyə vuranda müsbət 1 alınacaq. Gördünmü? Qarşıya mənfi yazmamalımdı. Deməkdir ki, içəridəkilərin işarətini əksə dəyişirəm. Ona görə burdakı mənfi gəlib bunu müsbətə mənfi eləyəcək. Beləcə p - 1 şəklində yazacaq. p - 1 şəklində yazdım. Sonra burada da - 1 / p + 1 şəklində yazıram =. Bunları ortaq məxrəcə gətirirəm. Ortaq məxrəc elə olacaq p - 1 p + 1. Bunu buna məxrəcinə böləcək. Heç nə qalmır. Elə 4p sürətə vuracam. 4p olacaq. - bunu Bunun məxrəcinə böləndə bax çıxmanı çıxmayla gedəcək. Qalacaq p^1. p^1i 2-yə vuran da 2 * p^1 olacaq. Sonra bunu buna məxrəcinə böləndə üstəgəllər gedəcək, çıxma qalacaq. Çıxılsın p-1. Çıx bax niyə görə mötərizə yazım? Çox uşaq səhvə yol verir. Mötərizədə olanı mötərizədə yazmır. Bax, əgər qarşıda çıxma işarəti istəsəsə, sən bil ki, bunu mötərizədə yazmağa məcbursa. Çünki əgər mötərizəsiz yazacaqsansa, işarəni dəyişib yazmalısan. Ona görə unut Amma, hər dəfə uşaqlara deyirəm mən. Əgər qaşda mənfi işarəsi varsa, mən təzədə yazmalısan ki, çünki işarəni dəyişəcəksən. Bərabərdir P - 1, P + 1. Burda 4P - E, İndi görə bunu ətəcə yazmışam. Birbaşa vurub yaza bilərdim də. Sadəcə mənfiyə qarşıda mənfi var o, ona görə mənfi bu 2 deyil, bu -2-dir. -2-ni p-yə vura biləcək -2. -2p. -2-ni 1-ə vura biləcək -2. - mənfi p. Bax, qarşıda mənfi varsa işarələr əksən dəyişir. Müsbət p-ni görsən, burada qarşıda müsbətdir. Bu heç nə yoxsa müsbətdir. Müsbət p olacaq mənfi p. Burada -1dirsə mənfiyə görə olacaq müsbət 1 = 4p-dən 2p çıxanda qalır 2p, 2p-dən də p, p, p çıxanda qalır p. Mənfi -2 bu da burada da qalır ıı, +1. Mənfi -2 + +1 eləyəcək -1. Bunamı ixçar gedəndə qalır p + 1-də 1. p + 1-də 1. D bəndidir. Keçirəm növbətə suala, 7-ci suala. 7-ci sualda görək sizdə nə deyir. Deyir ki, E, rombun romb üçün hansı təklif doğrudur? Baxaq. Romb üçün hansı təklif doğrudur? Diaqonalı onun bucaqlarını yarıya bölür. Bu cümlə nə deməkdir? Diaqonalı onun bucaqlarını yarıya bölün nə deməkdir? Yəni diaqonallar onun təm bölənidir. Baxın, rombda həqiqətən də diaqonallar e, bucağın təm bölənləridir. Bunu unutmayın. Romb, rombun diaqonalları bucağının təm bölənləridir. Oldumu? Elə, a bəndi doğrudur. Diagonallar kongruentdir. Xeyr, diagonalı tərəfinə bərabərdir. Xeyr. Diagonalı rombun tərəfi ilə 20 40 bucaq əmələ gətirir. Xeyr. Rombun diagonalı əmələ gətirmir. Sadəcə xəstən yazacaqsa saxlayın ki, diagonallar diagonallar bucaqların təmələnləridir. Yəni rombda diagonal çəkdiyimiz zaman bucağın təməli olur. Bu romb aid olan xüsusiyyətdir. Keçirəm növbəti sual suala, 8-ci suala. 8-ci sualda deyilir ifadənin qiymətini tapın. Gəlin tapaq. Nə edərik burada? 4 üssü -2. 4 nə deməkdir? 4 2-nin kvadratı deməkdir. Üstündə də bir dənə -2 var. Vurulsun 2 üstdə -2 təpəsində də bir 3 var. Olduğu kimi yazam. 16 2 üssü 4 deməkdir. Bir də -4 var. Vurulsun 2 üstdə 3 bərabərdir. 2, bax ıı, bu nə idi? qüvvət. Bu nədir? Qüvvət. Qüvvəti qüvvətə yüksəldəndə vururuq. 2 üstdə -4 vurulsun 2 üstdü. Qüvvəti qüvvətə yüksəldəndə ninir vururuq. Eləyir -6. Burada 2 üstdü 4 üstdü -4-ə vururuq. Eləyir -16 vur 2 üstdü 3 bərabərdir. Əsaslar eyni olduqda üslər toplanır. -4 + -6 eləyir -10. İksdə mənfi, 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 mənfi olduğundan mənfi yazıb özlərini toplayırıq. Əsaslar eyni olduğuna əsas eyni olaraq qalır. Üslər toplanır. Birində uşaqlar burada -3-dür. Başlayım. Burada da -3 olacaqdır. Burada -3-dür. Mən bura +3 yazmışam. Demək, mənfi -16 mənfi -3. Aha, 2 üstü -19. Burada da baxırıq. Əsaslar eyni olduğundan kəsrlə xətti nə əməlidir? Kəsrlə xətti bölmə əməlidir, düzdürmü? Yəni 2 üstü 10 Bu deməkdir 2 üstü -10 böl 2 üstü -19. Bu bu deməkdir kəs xətti bölmə mədəmin. Yəni bu bölünsün bu. Burda da ki əsaslar eyni olduqdan bölmə əməliyyatında nə edirdi? Üstə çıxılırdı. -10 - (-19) deməkdir bərabərdir. Bu çıxmalar 9 oldu o zaman nə olurdu? Üstə gəl olurdu. Olaraq 2 üstü 9-a. 2 üstü 9 cavabı açıq sualdır. Keçirəm indi uyğunluq müəyyənidir tərtib məsələləri. Mən bu dərsləri sizə hamısını bitiricə keçmişəm uşaqlar. 200. Bax bunu da nə edəcəksiniz? 200 23400. Bunun tərtibini necə tapa bilərik? Baxın. Mən sizə demişdim ki, bu tərtib nədir? Yəni ədədin standart şəklində olmasıdır. Yəni burada A ədədimiz ədədin özü nə olmalıdı? Kiçik bərabər olmalıdı, birə kiçik olmalıdı 10-dan. Yəni A-nın özü 1-dən 10 arasında yerləşməliydi. Burada 10, 1-dən 10 arasını yerləşdirmək üçün vergülü hara gətirib qoymalıyım? 2-yə qoymalıyım. Düz deyim, 2 tam olsun. 23 tam 1-dən 10 arasını yerləşmə. Yazısa saxlayın. Həmişə şey belə bu şəkildə standart şəkildə gətirilən ədədlərdə ədəd 1-dən 10 arasında yerləşməliydi. Yaxşımı? Ədədin 1 ilə 10 arasın yerləşməsi üçün də sən vergülü 2-dən qoymalısan. 2-dən qoymaq üçün bunu 10 üstü neçəyə vuracaqsan? Olacaq, bax, vergülü 2-dən qoymaq üçün arxadan sayırsan. 1 2 3 4. Demək ki, 2 x 34 x 10 üstü 4-ə bərabərdir. Gördünmü? Amma belə olan halda, vergüllü olan halda 000 072 = Bunu vergül bu birlə dan arasında yerləşməli də. Onda 7 tab neçəsə deməliyəm də. Bunda vergül burdadır, düzdür? 1 2 3 4 vergüllü 4 dənə bu tərəfə gətirməliyəm axı. Əgər sola gedirsənsə, sola gedirsənsə 10 üstü müsbət ədəd alınacaq. Əgər sağa gəlirsənsə 10 üstü mənfi ədəd alacaqsan. Bu qayda kim yadda saxla bu dərsdə mən sənə çox yaxşı şəkildə izah etmişdim əvvəlki video dərslərimizdə. Demə vergüllü burdadır qoyacəm sə 1 2 3 4 dənə gəldim düzdürmü 7 tam 0.2 vur 10 üssü -4 olmuş olacaqdır. Bunları təsəssür izah elib keçməyimin səbəbi oldu ki, uşaqlarım bunların hamısını izah etmişəm. Demək, sonra 5 vur 10 üssü -5 vur 8 vur 10 üssü -2 o da bərabər. 5 8-ə vuran da eləyəcək 40 vurulsa 10 üssü -5 ə, vurma olduğundan üstlər toplanır. Məfi -5 + -2 eləyəcək mənfi 7. İndi bizə nə deyir bu? Tərtibi 4-dür. Tərtibi 4 olan müsbət hərfi almışıq. Tərtib üstə göstərilən ədəddir. Bax, tərtiblər üstə göstərilən ədədlərdir. Tərtibi 4 müsbət olan A bəndinə aiddir. 1-ə A bəndi, 2-yə tərtibi -4 tapmışıq, C bəndi uyğundur. 3-ə də ki, qiymətli hissəsi 4-dür. Baxın, qiymətli hissəsi 4dün nə deməkdir? Qiymətli hissəsi yəni bura əsası qabağında deyən ardad. Burada həqiqətən 4 yaza bilərik. Baxın 4 vur 10 şəklində yazsa vur 10 üstü -7. 4 10 nə demək idi? 10 üstü 1 deməkdir, düzdürmü? Yəni 10 bir dənə sıfır var da 10 üstü 1 deməkdir. Və bu 1-lə də arada vurma olduğuna üstlər toplananda eləcək. 4 vurulsun 10 üstdə -6 -7-dən 7-dən 1-ni çıxıb 6 bir də böyün işarəsini yazacağıq. Əks işarəli ədədləri toplayacağıma. Bax bütün bunları belə təsəddüf edib keçməyimin səbəbi odur ki, mən bunların hamısını izah etmişəm əvvəlki video dərslərimizdə var. Əgər hansısa mövzu ilə bağlı həmin video dərsi tapa bilmirsinizsə şərhlər bölməsində mənə yazın, mən video dərsinin ya linkini atım ya harda olduğunu deyim. Amma kanalda var, kanala həm də abunə olun ki, uşaqlar hər dəfə videolar qoyanda sizə bildirişlər gəlsin. Və kanala daxil olub oradan da playlistlər, playlistə daxil olsaq, yəni mahnı siyahısına oradan bütün videoları görəcəksinizdir. Sonra burada da baxırsız, qiymətli hissəsinin 4d tərtibi 0.6-dır. Tərtib qiymətli hissə qiymətli hissə 4 tərtib -6 demək b ilə d də buna aiddir b ilə d də buna aiddir keçək indi 10-cu suala 10-cu sualda nəyləməliyik baxırıq kök altında verib gəlin bunu kök altında yazaq 6 tam 4-də biri çevirək düzgün olmayanda 4-də 4-ü 6-ya vururam 24 üstünə 1 gəldim 25 çıxılsın 2 tam ıı, bu ədədi kvadrat kökə sıxaltmalı. Kvadrat yüksəltdiyimiz zaman 2-nin kvadratı nəçə eləyəcək? 4 eləyəcək. Vurulsun 0.5-in kvadratı da bilirsiz də kvadrat kökü aparır, qalır 0.5. O da bərabərdir. 4.25-dən -də kök nəçi çıxır? 4-dən kök 2 çıxır, 25-dən kök 5 çıxır. Bunun bu çıxma qaydalarının hamısını mən bütün mövzularda izah etmişəm uşaqlar. Çıxılsın. 4-ü 0.5-ə vurduğumuz zaman da eləyəcək 2. O da bərabərdir 5.2-dən e, 2 tam 0.5 çıxıq o da bərabərdir 0.5 edəcəkdir. Bax burdan 2 tam çıxanda qalıqda 0.5. Tam tamın altında yazılır, vergül qoyulur. Çatışmayən yerə də 0 yazırsan, altını altal da çıxanda qalır 0.5 a ah, bəndi. İtsəm 11-ci sualda deyir ki, y = 6/x funksiyasının qrafiki ordinatın ordinat -3-ə bərabərdir. -3 ordinat. Ordinat nədir, absis nədir? Bax, ordinat y oxudur. Absis x-ı xodur. Deyir ola nöqtə bu nöqtənin apsisini istəyir. Bəli, bizə x-ı lazımdır tapmaq. Ornat y-dir. y-ı nəçə deyir? -3-dür. Ona gətirib y-ın yerinə qoyacaqsa -3 = 6/x. x = -2-yə. -2. Çünki 6-nı nəyə bölsən -3 alatsan -2. Əlbəttə ki, bunun x-i x-in nəyə bərabər olacağı, apsisi nəyə bərabər olacaq? -2-yə. Keçirəm növbəti sual 12-yə. Deyirik ki, A və B ədədləri rasionall ədədlərdir. Təkliflərdən necəsi doğrudur? Baxın. Rasionall ədədlər. Əgər A və B rasionall ədədlərdirsə, bir dəfəlik yaddaza saxlayın, rasionall ədədlərin cəmi, fərqi, hasili rasionall ədədlərdir. Ə, amma ki nisbəti, yəni bölünməsi hər zaman rasionaldad verməyə bilər. Yəni həmişə də o demək deyil ki, həmişə rasionala dəl olacaq. Xeyr, vurma, toplama çıxması rasional ədəd olacaq, amma bölünməsi irasional ədəd də ola bilər. İndi yəni, rasional ədəd nədir, onu da təkrar edək. Rasional ədəd o deməkdir ki, bax Rasəllərdə biz demişdik ki, ə, məxrəci natural ədəd olub, sürəti tam ədədlərə daxil olan ədədlər çoxluğuna rasional ədədlər deyilirdi. Yəni sürətində mənfi də ola bilər, müsbət ədəddə ola bilər, sıfır ola bilər, amma kəsrin məxrəci yalnız nə olmalıdır? Natural ədəd olmalıdır. Sürətinə, yəni mənfi, müsbət, sıfır fərqi yoxdur, hamısını qoya bilərsiniz. İndi baxaq. A-B həmişə tam ədəddir, baxaq. Əgər bunlar A-na b rasional ədədlərdirsə, rasional ədədlər isə a-n-i yenə mənfi də qoya biləsən, müsbət də qoya biləsən. Məsələn, a-nın yerinə açıq b rasional ədədlərdir. a b rasional ədədlər də açıq b həmişə tam ədəddir. Baxaq. a-n-i yenə tam ədəd qoysaq, məsələn 2 qoyaq, buna da 3 qoyaq. a-b eləyəcək -1. Tam ədəddir. bizə deyilir ki, burada həmişə tam ədəddir. Həmişə tam ədəddir məsələsi burada yanlışdır. Niyə görə? Çünki rasionall ədədlərdə biz demişik ki, məsələn, -3/2 rasionaldır. Bu da məsələn -5/7. Bu da rasionaldır. Bu rasionall ədədləri tutalım a-b olsun. -2/3 olsun. - məsələn -5/7. Bu tam ədəddir, həmişə tam ədəddir. Burada tam ədəd almayacağıq axı biz. Tam ədəd nə deməkdir? Yalnız tam olsun. Məsələn -3 olsun, -2 olsun, müsbət 5 olsun, 0 olsun. Bunlar tam ədədlərdir. Amma mən deyirəm ki, A və B rasionall ədədlər. Rasionall ədədlərdirsə mən bunun əvəzinə həm tam ədəd qoya bilərəm, həm də mənfi ədəd, həm tam ədəd qoya bilərəm, həm kəsr ədəd qoya bilərəm. Tam ədəd qoyduğum zaman bəlli -3 məsələn a çıx - b-dir. -2 bərabərdir -5 tam ədəd alacam. Tam haçan mən həm tam ədəd alaram? Yalnız A və B rasionall ədədlərin əvəzə tam ədəd qoyaramsa. Amma A və B rasional ədədlər, rasional ədədlər həm də kəsr ədədlər daxilindədir. Rasional ədədlərə kəsrlər də daxildir. Bu rasional ədədlərə kəsr ədədlər daxildirsə, onu mən kəsr ədədlə kəsr ədədlə çıxanda həmişə o deməyir ki, tam alacam. Demək ki, bizdə bu həmişə məsələsi bizə yanlış əmələ gətirir. Demək 1 doğru deyil. A üzə B gəlb tam ədəd ola bilər. Bəli, ola bilər tam ədəd. Nə zaman tam ədəd ola bilər? Əgər tam ədədlərsə, məsələn, A və B rasional ədədlərdir. A-ya mən məsələn 3 deyim, B-yə 5 deyim. Tam ədəd bəli ola bilər. 3 ilə 5 topladığım zaman 8 olacaq. Ya da mənfi desəm ə, -8 olacaq. Belə -1-nə müsbət desəm, yenə yəni, də tam ədəd olacaqdır. Amma ki, amma ki bu demək deyil ki, həmişə tam ədəd olacaqdır. Tam ədəd məsələsi yanlışdır. Yəni belə ə, misallarda ə, diqqətli olun. Demək ki, yalnız nə zaman tam ədəd olur? Tam ədəd qoyduğumuz zaman tam ədəd olur. Ana belə halda da tam ədəd, kəsr ədəd qoyub da tam ədəd ala bilər ki, məsələn 1/2 + 2/5. Bu zaman da tam ədəd alacağıq. Amma Həmişə o demək deyil ki, tam ədəd olacaq. Bu həmişə məsələn, burada yanlışdır. Ona görə bax ola bilər məsələsi burada doğrudur. Bunu götürə bilərəm. A vur B natural ədəd ola bilməz. A vur B natural ədəd ola bilməz. Niyə yox natural ədəddə ola bilməz ki? Ola bilər. Niyə olmasın axı? A və B rasionaldır. Məsələn, elə bir A-nın yerinə B-nin yerinə rasionaldır qoyuram ki, məsələn buna 2/3 qoyum, buna təxmin 4də 6 qoyum. Elə tamamla 4 3də 4 qoyum 3də 4 qoyum. Bu 2 ilə bu 4 vurlanda, bu 2 ilə bu 4 ixtisara gələcək. Burada qalacaq 2. Bu 3 ilə bu 3 ixtisarı 1 1. Burada qalacaq 2. X ək kəsr ədəddir. Kəsr ədədləri vurduğum zaman ə, ədəd natural ədəd ola bilməz və natural ədəd oldu. Və burada a, b-nin yerinə yəni, natural ədəd də qoysam, 2 vur 3 yazsam, burada da 6 yerinə yəni, natural ədəd alım. Rasionall ədədlərin yerinə yəni, bax, natural ədəd də qoya bilərsən, mənfi ədədlər də qoya bilərsən, müsbət ədədlər də qoya bilərsən, kəsr ədədlər də qoya bilərsən. Və sən də yenə hər şey qoya bilərsən. Sadəsə rasionall ədədin bir dənə qaydası var ki, əgər kəsr şəklində düzəldirsənsə, bunun məxrəci müsbət ədəd olsun. Məsələn, müsbət 5 olsun. E, surəti isə mənfi ola bilər. Amma bir şərtlə, nə qoyursansan qoy, məxrəc müsbət olsun mənfi işarəsini aparıb surətə yazmalısan. Sonra məsələn müsbət 5dir, mənfi 7dir, mənfi 8dir, mənfi ədədlər və müsbət ədədlər, 0 hamısı rasionall ədədlərə daxildir. Yəni problemi yoxdur bunun. Hər şey rasionall ədədlər daxil edə bilərik biz. Sadəcə, yəni bax mənfi ədədləri, müsbət natural ədədləri, kəsr ədədləri biz rasionallərlə daxil edə bilərik, amma bir şərtlə məxrəci mənfi olmasın, müsbət olsun. Deyil natural ədəd ola bilməz. Niyə ola bilmir? Olur, bu getdi səhv a və a böl b həmişə rasionaldır. Niyə görə a böl b həmişə rasionaldır? Xeyr. Biz demişik ki, rasionaldədlərin cəmi, fərqi, hasili həmişə rasionaldır. Amma bu bölməsi var, nisbəti irasional ola bilər. Elə bir ədəd yazarsan ki, o irasional olsun. Yəni ə -ə rasional olmasın deyə həmişərsən. Bu həmişə məsələsi burada ə, səhv edir. Demək ki, bir dənə bizim doğru cavabımız 2-dir. Burada neçəsi doğrudur? Yoxsa hansı tərəfdən neçəsi doğrudur? Aha, neçəsi doğrudur? Bax sözə, suala da fikir verin. Neçəsi deyirsə, bir dənəsi doğrudur. Yəni birini qeyd eləyirik. Bu o demək deyil ki, 1 doğrudur. Xeyr, deyir neçəsi? Sayına görə qeyd eləyirik. Sayına görə də bir dənə üstə qatmışam, bir dənə qeyd eləyirəm. Nə cənzisi hansı doğrudur desəydi, onda bu su nömrələrdən götürədim. Belə şeylərə də diqqət yetirin, səhv yol verməyin. İndi baxaq uyğunluğunu müəyyən edən Müsbət ədəddir, mənfi ədəddir, sıfıra bərabərdir. Bunu da biri sistemə öyrətmişdim, bunlar necə eləyəcək? Bu şəkildə olan ədədi bilməyimiz üçün demişdim ki, biri kökdə, biri kökdə olmayanda kökə də salmaq lazımdır. 3-ü kökə salanda kök altında 9, kök altında 11 və 9 kökün içərisində olan iki ədəddən böyük olan, böyüküçüyü kiçik olan kiçikdir. 9 11-dən kiçikdirsə, onda demək nə də alınacaq, mənfi ədəd alınacaq. 1-ə A bəndi uyğundur. Demək 1-ə A bəndi. Bax, 1-ə A bəndi uyğundur. 2, 3, 2-yə İndi B-yə baxaq. 19 - 4. 4-ün əvəzinə kök atdan 16 yazıram. Bax, 19-dan 16-dan böy olduğuna görə çıxanda müsbət ədəd alınacaq, düzdürmü? E, müsbət ədəddir. Ah, biz mənfi ədəd almışdıq uşaqlara başlayaım. Mən bunu mənfi oxumuşam. Biz mənfi ədəd almışıq axı e, A-da. Demək ki, 2-yə aldı müsbət ədəd 1-ə B-dir. Mən yanlış oxumuşam, fikrim yayınıb. Uşaqlar üzrlü hesab edin. Sonra baxıram buna. 2 tam kök altında tam bir. Bir tam 2 tam 4/1 - 1 tam 2/1. Aha, bunu 4 də 4/4-ü 2-yə vura nəçi şey eləyir? 8 üzünə bir gəldəndə 9 bərabər 4/9-dan kök çıxarda bilərəm də 2/3 qalacaq. 2/3 nə deməkdir? 4-dən 2 çıxdı 9-dan çıxdı. 3-ü 2-yə böləndə 1 tam 2-də 1 ədəcək. 1 tam 2-də 1-dən 1 tam burada da 1 tam 2-də 1 yazıb. Çıxardığın nəticə nə olacaq? 0 qalacaq, qalacaq doğrudurmu? Demək bunun cavabı 0-a bərabər oldu 3 3-ə. C bəndə uyğundur. Bir də 3 - p. Pi. P-nin qiymətini bilirsən ki, 3 - p 3.14 qəbul olunur təqribi olaraq, düzdürmü? Təqribi olaraq 3.14 qəbul olunubsa, demək 3-dən böyük ədəd, 3-dən böyük ədəd olduğuna görə də, də mənfi ədəd alınacaqdır. Mənfi ədəd də 2-yə d, bəndə uyğundur. 2-yə a, d, 1-ə b, 3-ə c uyğun olmuş oldu. Keçirəm 14-cü sualı. Deyir ki, poligon AB CD. ABD paraqramında bucaq 1 50 bir əvəzə mən burada onu çəkeyim. ABD paraqramında bucaq 1. Bucaq 1 buradsa, yəni bura 50-dir. Bucaq 4 ə, 70, yəni bura 70-dir. Bucaq 3-ü tapın. Bucaq 3 buradadır. 3, yəni x x yazaq. Bucaq 3-ü tapırıq. Burada bucaq 2-dir. Bax, bura bura bərabərdir. Düzdür? Bu necə bucaqlardı? daxili ə, çarpaz bucaqlar, düzsümü? Bunlar bir-birinə bərabər. Bura x istisə, bura da x-dır. Düzsümü? Və Bizə bir xassə var ki, üçbucağın bir tərəfinə söykənən bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Yəni bu x + 71 bucaqdır. X 70 burdadır, x burdadır. Diqonal onu yarıya bölüb. Diqonal yarıya bölüb. Yəni iki hissəyə bölüb də, düzdür? Amma birlikdə x + 70 deyil. Bu da nədir? 50-dir. De. Biz də demişik ki, bir tərəfə söykənən, bu tərəfə söykənən 50-dir. Bu tərəfə söykənən x + 70-dir. Bir tərəfə söykənən bucaqların cəmi 180 dərəcəyə bərabərdir. Burada x = 180 - 120 x = 60-a. x = 60 tapdıq. Yəni bucaq 360 dərəcəyə bərabər olacaq. Bura 60, sonra bura da 60 dərəcədir. Oldumu uşaqlar? Başa düşdünüzmü? Keçirəm indi 15-ci suala. 15-ci sualda bizə nə deyir? Kvadrata yüksəlt. Bax, buna a deyirəm, buna b deyirəm. a + b kimi kvadrata yüksəldirəm. a-nın kvadratı olacaq, ıı, 4 üstə gəl 2ab, yəni 2 vur 2 vur 2 vur 3 eləyəcək 4 kök altda 3. Üstə gəl bunun kvadratı, bunun kvadratı eləyəcək 3. Kök altda 3-ün kvadratı 3 eləyir. Çıxılsın 12. Bax kök altlı 12-ni belə yaza bilərik. Kök altda 4 vur 3. 4-dən baya nə çıxacaq? 2 çıxacaq. Burada 4 qalmayacaq. 3-dən heç nə çıxmayacaq. 3 qalacaq kökün altında 2 kök altında 3. Və bu 2-nin qarşısında burada da 2 var idi. Vuranda 4 kök altda 3 eləyəcək bərabərdir. Bax, müsbət 4√3 - 4√3 nə oldu? 0-a getdi. 4 + 3 eləcək 7. Deməli bu ifadənin qiyməti 7-yə bərabər imiş. Keçirəm indi 16-cı suala. İki bucağın fərqi 48 olan poliaqramın bucaqlarını tapın. Bax, poliaqramın bu bucaqlarından fərqi x1 - x2 kimi qeyd eləyirəm, bərabər 48-dirsə, poliaqramın biz bilirik ki, iki bucağının cəbrə nəyə bərabərdir? 180 dərəcəyə bərabər, yəni bir tərəfə söykənən x1 + x2-ni nə götürürəm? 180 dərəcə götürürəm. Burda sistem tənliyi şəklində həll etdiyim zaman ə, olacaqdır. Qarşı-qarşıbuları tərəf-tərəfə topladığım zaman x1 x2 ilə gedəcək, qalacaq 2x1 = 228. x1 də buradan bərabər oca 228-i 2-yə böldüyümdə 114 14x114-ə bərabərdirsə, bu 114-ü aparıb hər hansı bir tənlikdə yerinə qoyub x2-ni tapa bilərəm. X2 bərabər olacaq, ikincidə yerinə qoyuram, 180-dan çıxıram 114-ü. Burda qalacaq 6. 7-dən 1 çıxanda 6. 66. Demək, bir bucaq x2 66-ya bərabərdir, x1 114-ə bərabərdir. Paraqramın bucaqlarını tapın. Biri 114-dür, biri 66-dır. Keçirəm indi uşaqlar ilə 16 dənə sualımız. 114 66. Uşaqlar, bu günki video dərsimiz bu qədər. BSG-nin izahatı, BSG-nin sualları bu qədər idi. Yenə uşaqlar, mən sizə demək istəyirəm ki, Videoları mən ə, çəkirəm, çəkdim videoları siz tapa bilmirsiniz. Ə, kanala abunə olarsınız, bil, bil, olsanız və bildirişləri açıq qoysanız, əgər sizə mən hər dəfə video yükləyətdiyim zaman bildiriş gələr. Siz hər dəfə şərhlərdə oxuyuram, "Əvvəlim yüklədiyin videoları, mənim məbubu videonu yükləyin" yenə deyirsiniz. Amma iki halda ki mən o videonu işləmişəm sizlər üçün. Yenə kanala baxın, videolar siyahı, videolara girin, baxın nə yüklədiyimə baxın. Yenə kanala abunə olub orada bildirişləri açıq qoysanız, onsuz da mən sizə hər dəfə video yüklədiyim zaman hər gün yükləyirəm, sizə bildirişlər gələcəkdir. Uşaqlar inşallah BSG-dən 5 alarsınız sə arzum budur ki, başalasınız. Bütün kesəkləri sizə izah etmişdim. Yəqin ki, kələkə 4-ü yazmamısınız. Yazmamısınızsa da kesəkə 4-ü mən izah etmişəm. Baxarsınız. Ə, çalışın özünüz suala baxıb özünüz işləməyə, çal, ə, işləyəsiniz və BSQ-da da indi işlədiyimiz suallarda gördünüz ki, bu yerəcə mənim sizə keçdiyim, izah etdiyim mövzular idi, düzdürmü? Yəni sinifdə müəllimimizin keçdiyi mövzulardan sonra evə gəlib burada məni izləyirsiniz. Yəni bu yerdə izah etdiyimiz suallardır bunlar. Çətin bir şey yoxdur. Siz özünüz də həll edə bilərsiniz. Çalışın BSQ-nu yazmamışdan əvvəl bütün keçdiyimiz dərsləri təkrar edəsiniz. Açın video dərsləri yenidən baxın, sualları təkrar edin, çalışın ki 5 alasınız. Oldum uşaqlar. Və BSQ qiymətlərini də şərhlər bölməsinə yazarsınız. Görün izləyicilərin BSQ-dan nəçi alıblar. Oldu uşaqlar. Bugünkü video dərsimiz bu qədər. Gələn video dərsimizdə görüşərək, hələlik.